Hörmətli izləyicilərimiz, sizə bir dənə ev çəkib təqdim eləyəcəm ki, yəni evin içi də çox qəşəngdir. Azdan çoxdan əşyaları da var, səliqəli evdir. Sadəcə bu evin panoraması milyonlara dəyər. Milyonlar. Bu pulla alınası bir şey deyil. Bura mətbəx studiyadır, hörmətli izləyicilərimiz. Baxın, orada mətbəxi, burada qonaq otağı. Panoramasını çöldən göstərəcəm. Qoy biraz sir qalsın. Qazı, suyu, işığı var. Evin də torpağında kupçası var. Radiatorlar qaydasında. Mətbəxin pəncərəsi baxır öz həyətinə, eləcə də qonaq otağının pəncərəsi. Hər iki tərəfdən evin həyəti var. Evdə gördüyünüz əşyalar az da olsa hamısı qalacaqlar. Deməli, baxın, bu paltar yuyana qədər qalır. Ev sahibi deyir, kontaktı ondan almışam, baha almışam, yəni elə belə deyil. Nə varsa evdə qoyur. Ev illərin evidir, dəyərli izləyicilər. Burada yataq otağıdır. Deməli, burada digər yataq otağı 2-dən 3-ə düzəlmədir. Bir sözlə 3 otaqdır. Paket kupçadır. Orada radiator nə qədər var, kombisi nə qədər qaydasındadır. Çox səliqəli evdir, çox qəşəng evdir. Baxın, kombin yeri və kürsülü evdir, hörmətli izləyicilər. Deməli, bura evin giriş qapısıdır. Baxın, belə girdik. Evin arxasında da qəşəng panoraması var. Gözləyim onlar çəkilişin qurtarsın, sonra sizə göstərirəm. Evin üstü paket krişadır. Masazırda 6 nömrəli məktəbin yanında və evin üstü ilə kəmər atılıb, kürsüdən sonra kəmər atılıb, fundamenti də qaydasındadır. Arxa tərəfdən zirzəmisi var, göstərəcəm. O ağız dolusu danışdığım mənzərəni göstərəcəm sizə. Havalanmaya yerlər qoyulub ki, məsələn, pol şişib eləməsin gələcəkdə. Baxın, arxa tərəfdə həyətyan sahəsi, dəyərli izləyicilər. Çox qəşəng yerdir. Bu da sizə Duz gölü mənzərəsi. Və bu mənzərənin qarşısını heç vaxt heç nə burada nə düşəcək, hansı göydələn olacaq ki, bunun qarşısını alsın. İşıqlandırması çox qəşəngdir. Bu Duz gölü hər axşamlar qızarır. Möcüzədir, Allahın möcüzəsidir. Baxın belə, hörmətli izləyicilər. Nəmişlikdən danışmayaq da, hündür yerdir, dəyərli izləyicilərimiz. Bu şeylər bax bu hasardır. Yəqin ki, fundament verməyiblər altına, ona görə hasarın fundamentsizliyidir. Evin özü salamat evdir. Belə, kim bu evlə maraqlanır, zəng vursun. 2000 manatdır, sənəddə kupçadır, sağ olun.